Demek yerli Novruzoğlu Qasımov 2 sentyabr 1959-cu ildə Bolinis rayonunun Kəpənəkçi kəndindən adam olmuşdur. 1976-cı ildə həmin kəndin orta məktəbini bitirib, elə həmin ildən əmək fəaliyyətinə başlamışdır. 1980-ci ildə hərbi xidmətə başa vurduqdan sonra indiki Nijni Novqorod şəhərində inşaat texnikumunda təhsil almışdır. Hazırda Rusiyada bizneslə məşğul olur. Kitab müəllifinin oxucularına ilk görüşüdür. Bu onun birinci kitabıdır. Mən ona uğurlar arzu edirəm. Bel oğludur. Allah ona yaxşı günlər qismət eləsin. Bu kitablar sizin üçün paylanacaq. Elin oğlu mən el balalarının demək Allah rəhmət eləsin. Ya da bilmirəm Zelimxan Yarubu ve ondan sonra ne kadar yazarlarımız var, Yatxan Budak var, ne bileyim başkaları hamısı çıkardı. Onların kitablarının her biri bizim storistli kitablarımız. Elə indi bu kitab da storistli kitabımız olacak. Allah onlara can sağlığı versin, daha da yazarlar çok olsun. Allah sizi var eləsin, bağışlamın. Dikkatinizə görə minnətdaram, bəlkə sizin yoxdur. Sağ olun. Sağ olun. Qəzəl müəllim geniş ahədə düşünürlər.